Yanvarın 18-dən sonra karantin qaydalarının yumşaldılması barədə nə qərarın verilməsi ilə bağlı məndə heç bir məlumat yoxdur. Bunu tibbi ərazi bölmələrini idarə etmə birliyinin xəstəliklərin kontrolu və profilaktikası departamentinin müdiri Yaqut Qarayeva bildirib. Onun sözlərinə görə bu barədə qərarı Nazirlər Kabineti yanında operativ qərargah yoluxma statistikasına baxaraq qəbul edir. Hələlik bu barədə məlumat yoxdur. O qeyd edib ki, xəstəliyə qalib gəlmək üçün qaydalara riayət etməliyik.